علي فصاحة علي بلاغة علي كرامة مولا. اولا مقامات معنوی تهران، تبریز، اصفهان، کرمان şəhərlərinin qadınları ilə görüşdə çıxışdan 16 yanvar 1990-cı il. Qadınların məlumatının artırılması. Əziz bacılar və xanımlar, mühüm olan budur ki, bugün İslam öz qanunları və bilgiləri ilə bizim cəmiyyətimizin bütün təbəqələrini, qadın və kişini, kəndli və şəhərlini, müxtəlif xüsusən də zəif təbəqələri müdafiə etməyə qalmışdır. Başqa bir baxışdan, İslam quruluşu və İslam hökmləri bütün dünyada məzlumları müdafiə etməyə qalmışdır. Məhz bu baxışa görə, bugün imperializm İslam Respublikası quruluşu əleyhinə təxribat aparır. Bugün Allaha həmd olsun ki, ölkənin hər bir yerində universitet və elmi hövsə var. Gənc qızlar elmi hövsələrdə və universitetlərdə dərs oxuyurlar. Müxtəlif sahələrdə elm öyrənirlər, məlumat toplayırlar. Nə qədər ki, Allahın lütfi ilə bizim cəmiyyətimizdə belə maraqlı, məlumatlı, iradəli və sevgili gənclər var. Amerika hegemonluğu bu ölkəyə qarşı heç bir iş görə bilməyəcək. Tövsiyəm budur ki, mənim əziz bacılarım və qızlarım, bu məlumatları artırın. Kitab, mütaliyə, tədqiqat, dərs və dini işlərlə məşğul olmaq və bugün ölkə qadınlarının özlərini kişilər qədər məsuliyyətli bilməsi qaçılmaz və qəti vəzifələrdəndir. Salih övladlar tərbiyə edənlər sizsiniz. Öz həyat yoldaşlarınızı yaxşı meydanlara daxil olmağa həvəsləndirənlər sizsiniz. Bir çox qadınlar öz ərlərini cənnətlik və onları dünya və ahirət problemlərindən xilas edirlər. Şərqi Azərbaycan əhalisi ilə görüşdə çıxışdan 19 sentyabr 1996-cı il Keyhan qəzeti. Düşmən qarşısında müqavimət üçün elmi səviyyənin yüksəldilməsi. Mən qəlbləri iman nuru və inqilab ruhiyyəsi ilə döyünən bütün şagird və tələbə qızlardan, ali təhsilli, işləyən və evdar qadınlardan istəyirəm ki, cəmiyyətin inkişafında daha fəal rol oynamaq, müsəlman qadının rolunu ifa etmək barədə düşünsünlər. Siyasi təşkilatlar yaratmaqla, elmi işlər görməklə, dəyərli xidmətlər göstərməklə, öz bilgi və məlumatlarının səviyyəsini yüksəltməklə düşmənlər qarşısında müqavimət göstərsinlər. Şəfqət bacıları, tələbələr və könüllü keşikçilərlə görüşdə çıxışdan 13 oktyabr 1994-cü il İslam Cümhuriyyəti qəzidi. Qadınlar arasında İslam düşüncələrinin yayılması. Sizin elmi hövzə tələbəsi olan bacıların indiki işi və hərəkəti gələcəkdə İslam xalqının problemlərini həll edə bilər. Bu səbəbdən biz əminik ki, gələcək İslam ümmətinə və məzlumlara məxsusdur. Çünki bugün İslam düşüncəsi bizim qadınlarımızın gənc nəsli arasında yayıldıqda, bu düşüncə təkcə bu nəslin insarında qalmır. Hətta gələcək nəsillər də məzlumlara məxsus olacaq. İslam əxlaqını təmin etməyin ən yaxşı və ən uğurlu yolu Allahı xatırlatmaqdır. Süleyman məscidində elmi mədrəsə tələbəsi olan qadınlarla görüşdə çıxışdan 26 avqust 1982-ci il Qadınların elmi və mənəvi inkişafının səmərələri. Əgər qadın cəmiyyətdə Allah Taalanın və ilahi ayinin bütün insanlar, kişi və qadınlar üçün eyni səviyyədə nəzərdə tutduğu elmi, marifi, mənəvi və əxlaqi keyfiyyətləri əldə eləyə bilsə, övladların tərbiyəsi daha yaxşı, ailə daha səmimi,
daha səfalı olacaq. Cəmiyyət daha artıq inkişaf edəcək. Həyatın düyünləri daha asan açılacaq. Yəni qadın və kişi xoşbəxt olacaq. Bunun üçün çalışmaq lazımdır. Kövsər təvəllüdü bayramı münasibəti ilə Azadlıq İdman Kompleksində xanımlarla görüşdə çıxışdan 22 oktyabr 1997-ci il Qadınların elmi hərəkətinə ciddi yanaşmaq Qadınların elmə, biliyə, mütaliyəyə, məlumat və marif əldə etməyə sarı hərəkəti qadınların özləri arasında ciddi sayılmalı və ona əhəmiyyət verilməlidir.